Geldi haftanın sonuncu deyin Güsüleymanovna. Diyiz 180. Bugünün cümlesi. In the weekend, however, there is usually more time available available to consume content that helps you advance in your life and career. In the weekend, hafta sonunda, however, lakin ama ise, there is, orada var, usually adetem, more time available Uygun dajuvat uygun to consume content, content kabi etme that hansaki ki helps you advance in your life and career. Advance ira leme, ikshavitme boyme. Ira in your life and career. Hayatinda ve kariyeranda. In the weekend, however, there is usually there is usually more time available to consume content that helps you advance in your life and career. Heftusul sonlarında iseb. Unda in the In the weekend, however, there is usually more time available to consume content that helps you advance in your life and career. In the weekend, however, there is usually more time available to consume content that helps you advance in your life and career. in the weekend. However, there is usually more time available to consume content that helps you advancing your life and career. indi gözlərini yum və bel etki Bill Gates-in video talk etməyisən, artıq 4 cümlə demişdin onu, 5-inci onu sonuncu ön demək desəm, bu əsrarının sonuncu cümləsini. adam kolasını artıq bitirməyə üzrədi, çox sürətlə içir. kol xəstəsidir də bilirik. bunu üzəzsələr kola zerodudur light olsun. Boz rəkdə qutdadır. Bankadadır Duis. Geyimini, saç düzümünü, arxasındakı, arxa fondakı, yəni mebelləri, sonra pərlərin yə artıq dayanmaq üzrə olduğunu göstərən səsləri, söhbət edən pərlərləndən gedir. Super. Hər şeyi detallı və zərif edirəm. Bozardan qədər detallı. Və bu cümləni ona dediyini xeyal et. In the weekend, however, there is usually more time available to consume content that helps you advance in your life and career. Telesmə 5 saniye indi. Ekran qaralacaq, pauza ver, rahat vizualizasiyanı edə, sonra hazır olduğunda play düyməsini sıx və devam edək. Bu, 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 Sənə düz 24 saatın var, yəni növbəti video paylaşılana qədər. Bu 24 saat ərzində bacardığın qədər bu cümləni praktikələ. Çoxlu-çoxlu təkrarlayara, düzgününsə liqel tələffüz etməyə çalış. Tələffüzünü otuzdurmuş olsan belə yenə də təkrar elməyə, praktikə elməyə davam elə. Kinetikində, dilində, beynində bu cümlə avtomatlaşsın. Sabah bir gün, səhər bir mövzuda bu cümləni istifadə etməyə məqam gəldiyində artıq onu avtomatik bir şəkildə istifadə edə biləcənsən. Kiçik bir tapşırığım daha var. Bu cümləni istədiyim mətnə uyğunlaşdırıb onu rəy bölməsinə yazmağımı istəyirəm. Üçündəki sözləri istədiyim bir mənzərəyə uyğun olaraq dəyiş, düzgün isəbətli qrammatik dəyişiklikləri də et və artıq yekununcu cümləni rəy bölməsinə yaz. Səhv eləməyəndən qətiyim çökünmür. Bu öyrənmə prosesidir və əgər hər hansı bir səhv olarsa mən onları düzəldəcəm. Muqanlıq qanun məqamları olarsa da sən istədiyin zaman Mənim rəyimin altına rəy bölməsi yaz, ethos rays və <laughs> mənim sualı, sənin qalanı qalan məqamı detallı cavablandıracağam, aydınlaşdıracağam. Yaxşı? Bu qədər daha bir deyilin Guseymonovun sonuna gəldik. Mən sona qədər diqqətli dinlədiyin və təlimatlarımı hərfiyən uyğun işləməy üçün əlindən gələn eləyində görə sənə təşəkkür edirəm. Səbə, həftənin sonuncu videosunda weekly muslimunov DS 14. -də. Sənin qulaqlarında mənim səsimdə bizim ürəyərimizə görşənə müəyyit üzündən həllik